Artıq günlərdir ki, həm ölkəmizə gələn xarici, həm də yerli media nümayəndələri iqlimlə bağlı məlumatları dünya ictimaiyyətinə operativ şəkildə çatdırırlar. Əməkdaşımız Rəşad Vəkiloğlu da bu tədbiri işıqlandıran həmkarlarımızın fəaliyyətinə diqqət çəkib, gəlin izləyək. Rejissor, müxbir, aparıcı və sadaladığımız onlarla media bağlı peşə sahibi. Onlar 200-ə yaxın ölkəni təmsil edir. Hər birinin işi günlərdir paytaxt Bakıda, daha doğrusu COVID-29-dan geriyə qalanları daha geniş auditoriyaya çatdırmaqdır. Bakı Olimpiya Mərkəzində xarici və yerli media əməkdaşları birgə fəaliyyət göstərirlər. Onlar hazırladıkları yazıları, videoları, materialları operativ ötürülməsi üçün təkcə mavi zonada 3 hissədə formada media mərkəzi yaradılıb. Bundan başqa isə stand-upların edilməsi, müsahibələrin götürülməsi, verilişlərin çəkilməsi üçün isə elə mavi zonada bir neçə studiyada fəaliyyət göstərir. Artıq 6-cı gündür ki, dünyanın gözü COVID-19-un keçirildiyi paytaxt Bakıdadır. Minlərlə qonağı qarşılayan Bakı Olimpiya stadionunda baş tutan tədbirlər, verilən informasiyalar yerli media tərəfindən Azərbaycan tamaşaçılarının diqqətinə çatdırılır. Bura həm yazılı, həm onlayn, həm də televiziya daxildir. Bakı Olimpiya stadionunda gündəlik baş verənlər, COVID-19 tədbirində yaşananları operativ öz ölkələrinin mediasına çatdırılması üçün bu mərkəzdə dinolatik hər cür şərait yaradılıb. İndilikdə isə bu mərkəzdə gündəlik olaraq 250-dən artıq xarici media əməkdaşı işləyirlər. Tədbirlərin ilk günlərində medianın əsas müzakirə mövzusu Azərbaycana gələn dünya liderləri oldu. Eyni anda gün ərzində təşkil olunan onlarla tədbir, panel müzakirələr və liderlərin qarşılıqlı görüşləri işıqlandırılır, operativ olaraq televiziyalara ötürülür. COVID-19-un işıqlandırılması üçün 800-dən artıq yerli media əməkdaşı akreditasiyadan keçib və onlar artıq günlərdir ki, COVID-19-da yaşananları Azərbaycan tamaşaçılarına çatdırırlar. Onu da qeyd edim ki, həm yerli, həm də xarici medianın əsas fəaliyyəti Bakı Olimpiya stadionundakı mavi zonada qurulub və buradan bütün proseslər buradan həyata keçirilir. COP-un ilk günündən buradayıq və cərəyan edən hadisələri ilə bir yerdə izləyirik. Ölkəmiz üçün kifayət qədər vacib olan bu günləri tamaşaçılara çatdırmaq hər birimiz üçün bir qürurdur. Necə ki, müharibə dövrü biz o informasiyaları çatdırdıq və ön cəbhədə olduq. Elə burada da informasiyaları çatdırdıq, ön cəbhədəyik. Kifayət qədər marağın olduğunu görürük. Apa Media Qrup olaraq biz 6 gündür burada işıqlandırmaqla, yayımla məşğuluq. Amma ondan bir 10 gün əvvəl də biz burada gördüyünüz dekorasiyanın qurulmasında, avadanlıqların hazırlanmasında iştirak etmişik. Yəni, bu əraziyə 1-2 həftəyə yaxın gəlib gedirik. Burada Apa Media Qrupun həm agentliyin əməkdaşları çalışır. Həm də televiziyasının əməkdaşları çalışır. Biz çalışırıq ki, müxtəlif zallarda keçirilən görüşlərdə, həmçinin plenar zallarda, həm xaricilərin belə deyək, United Nations tərəfindən Birləşmiş Millətlər Təşkilatının təşkil elədiyi görüşlərdə, həm də yerli yaşıl zonada baş verən prosesləri çalışırıq, işıqlandıraq. Həmin prosesə belə desək, baxırıq, öz məğzimizi, özümüzə lazım olan məlumatı yığırıq və tamaşaçılarımıza həm ingilis dilində, qeyd edim ki, proqramımızın adı Naxçıvan News Information Programdır və həm ingilis dilində, həm də Azərbaycan dilində çatdırırıq. Maraqlıdır ona görə ki, biz demək olar ki, dünyanın 200-dən çox ölkəsinin nümayəndələri buradadır. Yəni, onların içində də fotoqraflar da var ki, biz onlarla da münasibət qururuq, onlarla da işləyirik. Digər media qurumları kimi Space televiziyası olaraq tədbirin keçirildiyi məkana 20-yə yaxın əməkdaş ezam olunub. Bütün xəbər buraxışları, ictimai-siyasi verilişlərə canlı bağlantılar edilir, müsahibələr və reportajlar hazırlanır.